Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər, əziz abituriyentlər. Buraxılış imtahanı modelinə uyğun təqdim olunmuş tapşırıqlar abituriyent jurnalında. O suallardan yenə qeydə aldım, baxaq. Növbəti sual kompleksdəndir. Z bərabərdir 5i kompleks ədədinin argumentini tapın. Qaydanı xatırladıram. Z bərabərdir. A üstə gəl, B cəbri şəkildə verilmiş. Kompleks ədədin argumenti necə tapılır? R kompleks ədədin moduludur. İlk öncə R tapılır. A kvadrat üstə gəl, B kvadrat kök altında. Və kosinus fi bərabərdir. A bölür. Sinus fi bərabərdir. B bölür. Qaydasını istifadə edirəm. Adam var tangensdən. Nedir? Deyisə, bizim misalımızda həqiqi hissə misalı A, yəni 0-dır. Xəyali hissə misalı, yəni i-nin qarşısında duran ədəd B-dir gördüyünüz kimi. Və biz R-i tapaq. A kvadrat üstə B kvadrat, yəni 0-ın kvadratı üstə gəl, 5-in kvadratı olur 5. Kosinus fi bərabərdir, A bölür. Yəni 0 böl 5 bərabərdir 0. Sinus fi bərabərdir, B bölür. Yəni 5 böl 5, 1. İndi isə ortaq məxrəcə gələk. Yəni, trigonometriyadan. Cədvələ görə bilirik ki, fi burada 90 dərəcə olmalıdır. Niyə? Çünki kosinusunun 0, sinusunun 1 olması üçün. Və fi argumentdir. Cavab 90 dərəcə. Argument dedikdə, bəli, fi nəzərdə tutulur. Belə. İndi isə 4-cü suala baxaq. Y bərabərdir 3 kosinus x vur tangens x funksiyasının törəməsinin x bərabərdir pi nöqtəsində qiymətini hesablayın. Tangens x trigonometriyanın əsas eyniliyinə görə sinus x böl kosinus x-dir. Bu qaydadır. Və tangens x-in yerinə biz sinus x böl kosinus x yaza. Kosinus x-ları ixtisar apara qalır 3 sinus x. Və törəmə mövzusunda qaydadır. Yəni, indi hazırlıqlarda ola bilər hələ törəmə mövzusuna çatılmayıb, amma mən burada qaydanı yenə də yazıram. Sinus a-nın törəməsi kosinus a vur a törəmədir. Yəni, mövzudan anlayış olanlar bunu asan qarşılayar. Biz də funksiyamızın törəməsi 3 əmsaldır qalır. Törəmədə həmişə qalır əmsal. Sinus x-in törəməsini yazırıq. Sinus x-in törəməsi olur kosinus x. Niyə? Çünki sinus a-nın törəməsi kosinus a vur a törəmədir. Normalda a burada x-dir. İstərsəniz onu da yazın. Evi yox, ətraflı olsun. X-in törəməsi 1-dir. Ona görə törəmə 3 kosinus x-dir uşaqlar. Və törəmənin x0 bərabərdir pi nöqtəsində qiymətini hesablayın. Yəni, törəmədə biz x-in yerinə nə yazırıq? Pi yazırıq. Kosinus pi, kosinus 180 dərəcənin qiymətini hər kəs bilir. Mənfi 1 və 3 vuraq mənfi 1, mənfi 3 alınır. Növbəti sual naturaldandır. A və B ardıcıl cüt ədədlər üçün əbob AB üstə gəl A üstə gəl B bərabərdir 48 olarsa A vur B hasilini tapın. İndi mən burada ardıcıl cüt ədədlər deyirsə, birsiz yazıdan asılıdır. İndi məsələn, belə də yanaşa bilərəm. A-nı 2-n, B-ni 2-n üstə gəl 2 qəbul edim. Yəni, ardıcıl cüt ədədlər dediyinə görə.
Ya da bir başa onların EBOB'u bak. Beraberliği bu değil. EBOB AB üste gel A üste gel B beraber de 48. Yani bir başa şagird onsuz da bilir. İki ardıcıl cüt ədədin en büyük ortak böleni 2'dir. O bütün hallarda elədir. 2'dir. Yani indi uşaq var da uzun yazmağı sevmir. Yani ora ola bilər EBOB'un yerine 2 yazıb. A plus B cəmini 48 sayıcı 46 yazsın ve kararını versin. A 22, B 24. Çünkü toplam 46'dır ve doğrudan da ardıcıl cüt ədədlərdirlər. Yani elə de yanaşmaq olar. Səliqəlidir. Ama adam var indi alına en halında bir vəziyyət gəlsin gözünün karşısına. O da olar. İndi o üsulundan da yazdırmış olar. Qaydalara göre A'nın yerine 2'nin, B'nin yerine 2'nin plus 2 yazıram. N ve 2N plus 2'nin EBOB'u 2'dir. Yani orada 2'nin ortağı vurur kimi terzi haricinde çıxartıp da gösterebilirim. N virgül N plus 1. N plus 1 ardıcıl ədədlərdir ve onların en büyük ortak böləni tabii ki 1'dir. 46 çıxı 2 44 N beraberdir 11. 44 böl 4. Ve böylelikle 2 vur 11 22. 2 vur 11 üstü gel 2. 24 olur. Yani belə de yazmak olur. Ama mənə göre ikinci üsul daha gözeldi. İndi baxırız zövqə. Ve sonuçta A vur B hasili tələb olunur. Yani 22 vur 24 alınır. 22'ni 24'e vuranda deyəsən 528 olur. Növbəti sual trigonometrik funksiyalardandır. Hadisələrini bilirik. Yəni, ən azı 3-cü qrup humanitar sahə o da bilir. Yəni, çətin tərəfdən baxılmır bu hadisələr. Cüt funksiyadır. Hadisələrini hatırladım. Sinus x, bildiyimiz kimi trigonometrik funksiyalarda cosinus x yalnız cüt funksiyadır, amma digərləri tək funksiyadır. Bu bir. Digər haldan baxanda, yəni hansı ki orada uyğunluqlarda adı çəkilir, qiymətlər çoxluğu. Qiymətlər çoxluğu, yəni qiymətlər oblası Y-ın alacaqları həm sinus x, həm də cosinus x funksiyaları üçün bilirik ki, mənfi 1, müsbət 1-dir. Yəni aldığı ən çox qiymət müsbət 1, aldığı ən az qiymət mənfi 1-dir. Onu da bilirik. Üçüncü hal, artma, azalma xasiyyətlərini gəldikdə, onlar nəzəriyyələrdə qayda kimi də verilir. İndi əzbərçi uşaqlar var ki, qayda əzbərləyir. Sinus x birinci rübdə bəli, artandı. Yəni, birinci rübdə uyğunluqlarda adı çəkilir deyə mən birinci rübdən toxundum. Cosinus x isə birinci rübdə azalandı. Yəni, bunu şagird tanıyır. Əslində, niyəsini də deyə bilərəm uşaqlar. Əzbərçilik bir yana, məsələn, birinci rübdən biz iki bucaq götürsək 30 dərəcə, 45 dərəcə. Baxın, sinus 45 dərəcənin qiyməti sinus 30 dərəcənin qiymətindən böyükdür. Yəni, sinus özünü artan aparır birinci bucaqlarına görə. Amma kosinus azalan aparır. Məsələn, kosinus 30, kosinus 60. Baxanda 60 30'dan böyükdür, amma qiyməti kiçikdir. O azalan xasiyyəti elədir, yaxı arqument böyük olanda kiçik olur. Yəni, gördüyünüz kimi, kosinus birinci rübdə özünü azalan, amma sinus birinci rübdə özünü artan aparır. Dövrə gəldikdə və biz bilirik ki, o funksiyaların hər ikisinin xasiyyəti eynidir dövr üçün. Yəni, 2 pi onun ən kiçik müsbət dövrüdür. Amma biz onu başqa cürə qayda halında da tanıyırıq. İstəyirəm, onu da qayda kimi yadınıza salım. Yəni, ətraflı şəkildə danışmaq istəyirəm. Sinus n-ci dərəcədən kx, kosinus n-ci dərəcədən kx şəklində olan funksiyalarda ən kiçik müsbət dövr əgər n təkdirsə, 2 pi böl k ilə tapılır. Əgər n təkdirsə, hər iki funksiyada. Yox, əgər n cütdürsə, onda dövr pi böl k düsturu ilə tapılır uşaqlar. Bizdə sinus kosinusda, yəni sinus x kosinus x tək dərəcədir.
O yüzden iki people k düsturuna yanaşsak yani diye ki burada yazdım. Y beraber de sinüs x'te k gördüğünüz gibi 1'di veya y beraber de kosinüs x'te 1'di. Fonksiyon derecesi de tekti. Yani uşağı ne edilir? 2 bir böl k düsturuna müracaat edilir ve k'nın yerine 1 koyanda orada en küçük nispet dövür. 2 pi alınır. Yani oradan da dövrü sizlere hatırlattım. İndi ise uyğunlaştırmanı aparmak asandır. Bir nedir? Birinci rum rəqəmi. Yalnız sinusa aid olanlar, iki her ikisine aid olanlar, üç ise yalnız kosinusa aid olanlar. Eğer Euler ve diagram, Euler dairelerine dikkat etseniz. Birinci rübde azalan da yalnız kosinusa aid olan xüsusiyyətdir. Yani 6 3'e aiddir. Yalnız kosinus. En küçük müsbət dövrü 2'dir. Her iki funksiyaya aiddir. Yani ikinci rum rəqəmində yer alır. Yani 5. bənd ikinci hissəyə uyğundur. Dördüncü, mən türkü aşağıdan yuxarıya gedirəm, eybi yox. Birinci rübdə artandı. Birinci rübdə sinus artandı. Yani yalnız sinusa aid olan bir xasiyyətdir. O da birinci rum rəqəminə uyğun gəlir. Üçüncü, qiymətlər çoxluğu mənfi bir müsbət bir hər iki funksiyanın xasiyyətidir. O deməkdir ki, üçüncü bənd ikinci rum rəqəmi ortaq elemanlardır. Yani ora uyğun sayılır. Cüt funksiyadır. Təbii ki, yalnız kosinusa aiddir. Yani üçüncü rum rəqəminə aiddir. Bir. Tək funksiyadır. Yalnız sinusa aiddir. O da ikinci bənd birinci rum rəqəminə uyğundur. Belə uşaqlar yerləşdirdim. Bir de bunu qeydə almışam. Bu logaritmik tənlikdir. Onun da hazırlıqlar yine deyirəm. Yani baxanda 10-cu sinif materialıdır ama 11-cilərimiz ola bilər. Hələ bu mövzulara yani hal-hazırda ola bilər kimsə hələ çatmayıb da. Ama mən bunu videoda qeydə alıram. Jurnalda var deyə almalıyım. Uşaqlar, logaritm ölçüsü gedir, belə deyim. Qalır modulda 2x-18 bərabərdir 2x-18. Logaritmanın əsasları yenidir deyə belə apardım. Və biz həqiqət ədədlərdən bilirik ki, modula a-ya bərabərdirsə, a böyük bərabər 0. Düzdür mü? Həqiqət ədədlərdən bunu tanıyırıq. Amma mən bərabər 0 götürə bilmərəm. Niyə? Çünki logaritm 6 ifadə heç vaxt 0-a bərabər qala bilmir. Heç vaxt. Logaritma keçəndə görəcəksiniz. Logaritm 6 ifadə heç vaxt 0-a bərabər qala bilmir. Ona görə mən onu məcburam. Bərabər yox, böyük 0 yalnız yazım. 2x böyükdür 18, x böyükdür 18 bölü 2, 9. Və bu bərabərsizliyi ödəyən ən kiçik tam ədəd isə, ən kiçik tam kökü bu tənliyin, təbii ki, 10'dur. Belə. Uşaqlar, hissə isə sualları qeyd alıram. Gördüyünüz kimi, davamı yenə olacaq. Sağ olun, dərslərinizdə uğurlar, özünüzə yaxşı baxın.